Bugün akşam saatlerinde Sabunçu rayonunun Komsomolsk adlanan dairesinde avtonəqliyyat vasitelerinin hərəkəti tıxat səbəbindən məhdudlaşıb. Yaranan vəziyyət sərnişinlərin və sürücülərin narazılığı ilə müşahidə olunub. Tıxacın saatlarla çəkməsinə baxmayaraq, yol patrol xidməti əməkdaşlarından bir nəfər də olsa gözə görünməyib. Sürücülər özünə xidmət qaydasında yol hərəkətini tənzimləməyə çalışıblar. Sevda Bəxtiyar qızı, Ümid TV.